Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə məscid imamları ilə toplantı keçirərək onlara cümə namazları vaxtı verdikləri xütbə ilə bağlı təlimatlar verib. Allah Şükür Paşazadə imamlara tapşırıb ki, verdikləri xütbələrdə xarici məsələlərlə bağlı heç nə danışmasınlar. Kanalın üçün əməkdaşı şeyxin tapşırığına nə dərəcədə əməl olunmasını yoxlamaq üçün Baş şəhərinin ən böyük məscidlərindən biri olan İlahiyyət məscidinə baş çəkib. Məsciddə namazdan öncə xütbə verən imam heç bir xarici məsələyə toxunmadan sabahdan etibarən başlayacaq Ramazan ayı barədə məlumat verib. Bizlər Rəsulullah qadağan edib səfərdə olmaq tutmaq. Bir hədisdə deyir ki, tutanlar tutmayanlarla etiraz eləməsinlər. Nədir? Yəni, Məkkənin fəthi vaxtında,